Bu devresi Temuçoğlu, en sağlarbisi de xidmət edirəm. Döyüş növbəsi pozunu ilə əsgərdən raport yazdım. Baxdım ki, əsgər obri əsgər yoldaşlarını söhüş qoyuram, mənim üstümə qaldırdı. Belə deyim də, mənim ziyanımı izahat verdilər ki, mən onları döymüşəm, sonra şər atırlar üstümə. Bu söhbət Qubadlı prokuroruna gəldi. Gəldim ki, 7 əsgər üstümə izahat veriblər ki, şər atırlar mənə. Məni qorxuda belə deyim də, qardaşımla danışdım, qardaşıma video çəkdim, baxdım ki, əsgərə məni şər deyir. Sonra getdi Gəncə qospitalına müayinədən keçmək. Həkimdən soruşdum ki, bu nə müayinəsidir? Dedilər ki, cınaş qaldıran insana müayinədən keçməlisən. Baxdım ki, boynumda qızartılar var, düzü işləmişdi. Onu da çəkib qardaşıma atdım ki, yəni saxla bunu özündə, bu da bilmədən, belə deyim də, qorxudan paylaşıb sosial şəbəkələrdə. Heç bir də problem yoxdur.